Sen çalış, tohum ek. Bitməsə torpa utansın. Əbəxət satmayan nizə utansın. Sen çalış olmazsa alem utansın. Yardıma gelmeyen gelen utansın. Aynalar, aynalar. Yaşlanmış göstersen elə. Yaşanmadan keçen iller utansın. Dağları dəlməkdə Fərhad kimi ol. Sənə doğru gəlməyən şirin utansın. Məcnun kimi cəsarətli ol, qədrini bilməyən zirin utansın. Qanadlan, qanadlan güvərçin, sən də qanadlan, çatlasan bir yerdə yollar utansın. Əhsən. Memarlar çəkilib getdilər çoxdan, şahidlik bilməyən qullar utansın. Var olup büyüdü batil bir yoktan, hakkı söylemeyen diller utansın. Ey canını fedaya an bitmiş baş, sen çekilecek yolu var, kalan utansın. Bir anlayış.